Gəncədə 5 otel tikilir. Şəhər üçün dram teatr və idman sarayının tikintisini də bu il ərzində başa çatdırmaq planlaşdırılır. Bu həm məşğulluğun təminatına, həm də şəhərin müasir görkəm alması deməkdir. Gəncədə cari ilin birinci rübünün yekunlarında müzakirə edildiyi yığıncaqda əsas diqqət Gəncə çayın sol hissəsində də abadlıq işlərinin aparılmasına və Nizami prospektində icra edilən layihələrə yönəldilib. Yeni bulvarda Bayraq Muzeyi, ali məktəblər üçün yataqxana kompleksləri, yaşayış binaları ucaldılacaq və qapalı futbol meydançası yaradılacaq. Həmin ərazidə yaşayanlar üçün isə tam şəraitli yeni mənzillər tikilib və sakinlərə təqdim edilir. Binaların dam örtüyünün yenilənməsi və fasadlarının təmiri, yolların genişləndirilməsi ilə bağlı şəhərin bir neçə istiqamətində görülən işlərdən də danışılıb. Nizami prospektində həyata keçirilən iri layihələrin şəhərdə nəqliyyatın yükünü azaltmaqla əhalinin iş və mənzil şəraitinin yaxşılaşdırılmasına hesablandığı xüsusilə vurğulanıb. Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyev icra edilən layihələrlə bağlı sahibkarları fəal olmağa çağırıb. Məqsəd də budur ki, şəhərin mərkəzi açılsın, iki tərəfli yol olacaq ora, 50 metr söküləcək küçədə, bugünkü Nizami küçəsindən 50 metr intervalında uzunluğu 700 metr. Və beləliklə orada 7 böyük 9 metrə bina inşa olunacaq. Bu da imkanı verəcək ki, orada 150-dən artıq ailə yeni mənzillərə köçürüləcək. İnvestorlara müraciət olunub. Hal-hazırda bir investorumuz var, hansı ki 3 binanı tikmək şərti ilə. Şərtimiz də budur ki, əsas bizim gücümüzü verməliyik. Sökülən ticarət obyektlərinin və sökülən mənzillərin, vətəndaşların mənzilinin olan tələbatını ödəmək məqsədi ilə o sayda uyğun birinci evlər tikilsin.